Işıqları biz bobo verməliyik deyəsən ki, İləm Əliyev eşitsin. Amma dostlar, biz İləm Əliyevi yola salmalıyıq. Mən burada deyirəm, bugünkü efirimizin başlığında da görürsünüz. İləm Əliyev, sən nə qədər bacarsan tez aradan çıx. Bu da mən sənə deyirəm. Sənin taliyin, Çavuşesinin taliyinlə, Arvadunla taliyi, onun annasının taliyinlə eyni olacaq. Sizi də Azərbaycan xalqı dirib divara gülləyəcəklər. Əgər hətta güllələnməklə canınızı qurtarsanız, ən asan ölüm güllələnmədir. Tıq başı dəyirlə qutadı getdi. Amma inanmıram, Azərbaycan xalqı sənə bunu bıraxsın, güzəşt eləsin. Dostlar, deməli, qanunu pozub, hakimiyyəti zəbt edibdi. İndi görə diqqəti yayındırmaq üçün Zəngəzur məsələsini salıqır ortalığa. Baxın, ha, seçkini saxtalaşdırıb canım cinayətkardır. Bayaq dedim mən sizə. Bir adam əgər qanunu pozursa, bilin ki, onun qanunu pozmaqdan gəlirsə hakimiyyədə zəbt edirsə, bilin ki, onun çirkin bir niyyəti var. Narahat olmayın. Baba, 2024-cü görəcəksiniz. Qoymidi Putin də martda qutarsın 8-30 yerində. Ondan sonra nələr baş verəcək, özü görəcəksiniz. Mənim bugün dediyim sözləri də bugünün 10-üsüdür. Fevral 10-üsüdür. Yaddan çıxatmayın. Bir ölüb eləyərəm. Deyərsiniz ki, qurban kişi demişdi. Qurban kişi deyizdi. Ki bu adam əgər bu qadirə həyatsızcasını dünyanın gözü qabağında göz görə-görə seçkini saxtalaşdırıb gəlirsə hakimiyyətə vəzifəyə. Deməli, bunun bir alçaq şərəfsiz burada niyyəti var. O niyyətlərdə bugün sonra çıxacaq ortalığa. Mən də deyirəm ki, ay xalq, biz belə yaşamağa layiq deyil. Niyə biz bunu haqq eləməmişik? Bizim övladlarımız özümüz kimi yaşamalı deyirlər. Biz yaşamadıq, həyat görmədik. Siz elə bilirsiniz ki, yaşayırsınız. Siz elə bilirsiniz ki, insan kimi duranırsınız. Yox. Azərbaycanda 2-3% adam istədiyi kimi yaşayır. Hamımız sürünürük. Hətta sürünə bilsəkdir. Sürünməli imkan vermirlər. Azərbaycanda PKK hakimiyyəti qurulub. PKK dövləti qurulub. Ona görə PKK dövlü İqbar Ağazadə, dostlar, görün nə yazıb. Ümid Partiyası prezident seçkilərlə bağlı bəyanat yaydı. Azərbaycan Ümid Partiyası 7 fevral 2024-cü ilə keçirilən prezident seçkilərini azad və şəffaf nəticələrini legitim və ədalətli hesab edir. Necə sizin üçün? Bu PKK dövrünü bəhbəhlə efirdən çıxarıb, bugün də xalqa siyasətçi kimi sıryan jurnalistlər, siz bu adama mütləq bir sualı verin. Bu şəffaf azad seçki harada olub ki, Azərbaycan xalqı görməyibdir? Onun nəticələri necə legitim və ədalətli hesab edilə bilər ki, dünyanın gözü qabağında həyatsızcasına seçki saxtalaşdırılır? Dostlar, mən sizə bir şey deyim ki, bu seçki, antiseçki əməliyyatı daha doğrusu, bizim xalqımız üçün Allahın bir lütfu oldu. Bu seçkidə maskası düşməyən siyasətçi qalmadı. Səhv demirəm. Maskası düşməyən jurnalist, siyasətçi, blogger, ictimai xadim, şair, yazıcı, xalq artisti, qiraat ustası qalmadı. Hamının maskası düşdü. Hamı çıl-çıl lüt oyunuyla qabaqda. Hamısı görürsünüz. Oradan biri də efirdə gördünüz, o yaramaz PKK dövlü İqbal Ağazadədir. Bundan bir soruşarsa da görəndə ki, bu seçki harada belə qanlı olub, bizim xəbərimiz olmayıbdır. Görən nə yazır o? Üzr istəyirəm. Deməli, 7 fevral 2024-cü ildə növbədən kənar prezident seçkiləri təyin olduqdan sonra Azərbaycan Ümid Partiyası Mərkəzi Aparat və Yerli Təşkilatlarında müzakirələr keçirilir ki, bunun yerli təşkilatları var. Ay, yaramazlar. Yekdil qərarla bu seçkilərdə Azərbaycan Respublikasının prezidenti Qarabağ qələbəsinin və suverenliyimizin ölkə ərazisində bərqərar olmasının memarı Cənab İlham Əliyevi dəstəkləyib. Seçki təbliğatı dönəmində partiyanın səlahiyyətli şəxsləri çoxsaylı çıxışlarında bu qərarın tarixi əhəmiyyətini və
və vacibliyini seçicilərə çatdırmış. Baxın ha, İqbal deyib bunu. Müzəffər Ali Başkomandan İlham Əliyevə səs verilməsinin ölkəmiz üçün faydalarından danışıblar. Yəni Ümid Partiyası deyir ki, biz tərəfdarlarımızla İlham Əliyevin təbliğatına barmışıq. Əvvəl bu deyirdi ki, mən müharibədəm, nə biləm. Mənə deyirdi ki, mənə kömək eləyə, mən gəlim hakimiyyətə. Bildiniz də indi kim kimdir? Tanıyın bu adamları. Mənə deyirdi ki, indiyə qədər filan kəslərə İlham filan kəslərə dəstək verirsə, mənə deyirdi bir də. İndi deyir, mənə dəstək verir. Mən oğlum da prezidentindir. Ay, ay, ay. Ay, qurur olma Allah. Nə gözəl Allahımız var, Deyir, seçki günü çoxsaylı müşahidəçilərimiz dairə və məntəqələrdə seçki prosesini izləmiş, seçkilərin seçki məcəlləsinə uyğun keçirilməsini təsbit etmişlər. Azərbaycan xalqı o tanımara deyir kim kimdir. Bu təsbit edibdir ki, seçki qanunsuzluq olmayıbdır. Hər kəs sərbəst və azad şəkildə seçkidə iştirak edərək mövqeyini ifadə edir. Bunu düz deyirəsində baxsa, bunun bir qardaş və ilqar adlı Qarabağda, Şuşada, mən kanalizasiya yol çayım, mənə milyonlarla Mehriban deyil Aliyevanın milyardların bir hissəsində ola fırladırlar, idarə edirlər. Əlinaq evindən şəriklər, DTK-nın rəisi. O işçilərin dostlar karusel prosesinin əməliyyatında iştirak edətdiribdir. İşçilərindən də bizə məlumat verənlər var, onu biləsiniz. Bu alçaq bu işlərlə məşğuldur. Gətir işçiləri məcbur edirlər, avtobus gəzdirirlər məntəqələrin arasında. Buradan ona, oradan bura. Bu seçki ölkədə indiyə qədər keçirilmiş seçkilərdən öz mahiyyəti, azad və şəffaflığı baxımından əhəmiyyətli dərəcədə fərqlənib. Bunu deyir İqbal Ağazadə. Nədir? Onun yanı bir arvad verir. Arvadla nədir? Nədir qızın adı? Mətanətdir, nədir? Matil adı nədir o qızın adı? Adı yadından çıxdı qızın. Onun adı nədir o qadın? Arvadın mənə deyirdi ki, mən sənə kişi bilirdim, neyini idim? Ki, İqbal Ağazadə niyə sən deyir, ifşə edirsən? Nədir o qadın adı nədir? Arabi çıxır televizyaları. Baba, bu bəyinatı hazırlanan bir de odur. Matilla, Matilla, Eldar bacı, sağ olun. Matilla xanım bunun yanında olur. Deyir ki, şeydir. Mən sənə deyir, kişi bilirdim mənə. Tamilla, yeşək kişisən Matilla deyirsə, mən deyirəm Matilla, Tamilla. Və Tamilla. Tamilla da dostlar bu günləri çıxır efirlərə, alıb o dəvət edilir bəzi televizyalar. Utanamıyorum, yerə gəmirlər. Güyə xalqa ağıl verirlər, siyasətdən danışırlar, yeşəkə. Budur da, bildirdi, bunların mövqeyi budur. Azərbaycanda seçki həyata keçirilib, indiyə qədər olmadığı kimi şəffaf olubdur. Bu da İqbal Ağazadə və onun Tamillası. Müstəqilliyimiz bərpa olundan sonra ilk dəfə idi ki, ölkənin bütün ərazisində seçki keçirilirdi. Ay, nə böyük şeydir. Sən demə, bütün ərazidə keçiriləndə dadda qanun olur. Hə, Vəli Qusbaylı, Tamilla Qulami, hə, odur. Azərbaycan Respublikasının prezidenti seçilən Cənab İlham Əliyevə Cənubi Qafqazda əbədi sülh və barışın olması üçün başladığı işi uğurla davam etdirməsi, ölkəmizin problemlərinin həlli istiqamətində can sağlığı və müvəffəqiyyət arz edirik. Bu, dostlar, İlham Əliyevin haqqında onun keçirdiyi bu antiseçki əməliyyatına PKK dölü İqbal Ağazadənin verdiyi hüquqi və siyasi qiymət. Real Partiyası Prezident İlham Əliyevi təbrik edib. Efidə gözü bu adam əsləm vətənilə tülmədə olanda biz onu müdafiə edirik, yazı gəlirmi? Adam çıxdı, 324 min, 174 min buna kompensasiya ödədilər. Azərbaycanda heç kəsə belə bir kompensasiya ödənməyibdir. Və görək, bu da o Natiq Cəfirov var, dəllal. Çıxıb efirlərə özünü iqtisadçı kimi təqdim edir. Bu da hamısı hakimiyyətin dəllallarıdır. Hakimiyyətin peşləri də bunlar hamısı. Respublikaçı alternativ. Respublikaçı alternativ nə deməkdir Azərbaycanda? Mən şəxsən heç bir Azərbaycan deyəm bunu tərcümə edə bilmirəm. Respublikaçı alternativ partiyası. Siyasi komitəsinin sədri İlqar Məmmədov İlham Əliyevi yenidən Azərbaycan prezidenti seçilməsi münasibəti ilə təbrik edib. Toplum TV xəbər verir ki, bu barədə partiyanın fevralın 8-də bildirilir.
AXC və müsavat seçkilərin nəticəsi ilə bağlı bəyanat yayıb. Azərbaycanın müxalifət partiyaları, Azərbaycan Xalq Cəbhəsi Partiyası və müsavat fevralın 7-sində keçirilən növbədən kənara, o yəqin başqa mövzudur. Əslən vətənlər, dəyərli dostlar, bəri başdan deyim ki, Azərbaycan müxalifəti seçkilərdə bu iştirak elədi və çox ciddi bir iradə qoydu ortalığa. Yüzlərlə, minlərlə dostlar, etibarsız edilmiş bültenlər var. Minlərlə. Mən sizə elə rəqəmdə göstərəcəyim ki, heyran qalacaqsınız bu millətin qeyrətinə, ləyaqətinə. Müxalifət tam olaraq, real müxalifət seçkidə iştirak elədi. Təbii ki, Əli Kərimli və Arif Hacılı kimi hakimiyyətin uzantıları olanlar da öz oyunlarını davam elətdirirlər. Əsas məqamda barmaq qaldırdılar. İlhamın xeyrinə yol açdılar. İndi başlayıblar, sən demə tanımırlar seçki nəticələrini. Görə indi bir daha gözünün telefonda zəhmət olmasa. Görə İlqar nə deyir? Deyir, ərazi bütövlüyümüzün bərpasında rolunuza yekun siyasi qiyməti vermiş prezident seçkisində qələbəniz münasibəti ilə sizi təbrik edir. Bir neçə aydan sonra ölkəmizin gələcəyinə həsr olunacaq parlament seçkisində rəhbəri olduğunuz partiya ilə azad və bərabər rəqabətimizin Azərbaycanda demokratiya yeni keyfiyyət qazanmasını arzulayıram. Bəyanatda qeyd olunur. Əziz vətənlər, adamlar o qədər əxlaqsız və həyasızdırlar ki, biri var deyə o namizəd kimi porsuq oxşayan donuz. Nədir onu? Arif, Əlif nədir o? Fuad da Rafdın adı. Seçkidən sonra deyək ki, yəqin mənə vəzifə verədilər. Yazıq deyir, onu mən arvadına yazıqım, onun övlətlərinə mənə yazıqım gəlir ki, onlar bunu baxanda necə xəcərət çəkirlər ki, biz mənim də ərim var, mənim də atam var, mənim də valideynim var, vicdanım haqqı. Mən onların uşaqlarının, ailəsinin nələr çəkdiyini elə gözəl başa düşürüm, elə gözəl duyuram. Fuad Əliyev, Fuad Əliyev, bəli, Fuad, Fuad Əliyev, deyə mənə vəzifə versinlər. İndi İlqar, ya mən sənə nökəsini elədim, parlamentdə mənə yer verərsən. Əsəl vətənlər, biləsiniz, bu adamların bu indi ortada olan müxalifət adına dırnaq arası oynayırlar ha. Bunlar Azərbaycanın bütün faciələrinin səbəbkarlarına biridir və şərikdirlər bu baş verənlərə. Bunları tanıyın, tanıdın və unutmayın. Bunlar bütün bu faciələrimizin müəlliflərindən biridir hamısı. İstisnası olaraq. Bunlar əl tutanlardır. İləm Əliyevə, yol açanlardır. Bundan əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyası və müsavat bəyanət yayaraq seçkilərin şəffaf keçirilmədiyini və ölkənin demokratiya sahəsində daha da gerilədiyini bildirmişlər. Pat, ondan nə gözəl deyiblər. Bunu Şərəbanı xana bilmirmiş ki, bunu. Bundan əvvəl bildiriblər, qeyd edək ki, fevralın 7-sində keçirilən növbədən kədər prezident seçkilərinin ilkin nəticələrinə əsasən İləm Əliyev səslərin 92,5% qazanıb. Toplum TV Azərbaycanın müstəqil xəbər platformasıdır ölkədə və nəsə. Dostlar, deməli, bu da İlqar Məmmədovun mövqeyi. Dünən biz Mir Mahmud Mirəlioğlu mövqeyini təqdim elədik ki, o deyə mən təbrik eləməmişəm İləm Əliyevi, bundan da İləm Əliyevin anasını ağlatmışıq. Və bütün partiya sədrləri artıq mövqeləri ortada da amma. Aydın oldu ki, bu adamların heç birinin hakimiyyətə gəlmək, hakimiyyəti dəyişdirmək, onun qarşıdan çıxmaq fikirləri yoxdur. Heç birinin. Telefonda qardaş gözləyir, onun səs söz verin, sonra danışacaq. Alo. Axşamınız xeyir, Qurban müəllim. Axşamınız xeyir, buyurun, efirdəsiniz. Qurban müəllim, sizin vaxtınızı aldım, haqqınızı halal edin. Buyurun, buyurun, buyurun. Mən fikrimi bildirim. Bu İsa Aleyhisselama bir nəfər sual verir o vaxt, İsa Aleyhisselamın devrində. Deyir ki, sizin üçün ölüləri diriltməkdən də daha çətin bir şey var. Bu cavabında deyir ki, cahili başa salmaq ölünü diriltməkdən daha çətindir. Azərbaycanın iqtidarı bu milləti cahilləşdirib başına nə işləsən açırdın, hər şey. Yəni, hər şey də göz qabağındadır, hər şey ortadadır. İstənilən məmur, yəni təyin edilən istəyir, polis olsun, bələdiyyəsi olsun, icra nümayəndəsi olsun, fərqi yoxdur, məmur. Yəni, bu millətə qənim kəsilir də gələndə, hamısı. O da nəyin şeydir? Cahilliyin, bu millətin cahilliyinin nümunəsidir. O da məktəbdən başlayır hamısı. Hamısı məktəbdən başlayır, birinci sinifdən. Bəli. Məktəbdən birinci sinifdən başlayır. Bəli, bəli. Bu müəllimləri Allah silah eləsin.
O müəllim hansı ki o şikayət eləyən müəllim, onu Allah silah eləsin, mən başqa heç nə demirəm. Kim əlliyə çıxarır? Sən ay müəllimə, orada niyə iştirak eləyirsən? Ruzini verən Allahdır. Allaha təvəkkül yaşayasın da necə olsun. Biri var vicdanınla, namusunla yaşa, biri var nə bilim Allah. Bu qədər qurban müəllim, çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlər var olun, mən sənə minnətdaram. Sağ olun, qardaşım. Dostlar, burada Sarvan Kərimov o qədər gözəl bir statüs yazıb ki, diqqətən fikir verin. Söhbət pəncərəsində verdilər ekrana, sağ olsunlar. Sarvan Kərimov, prezidentliyə namizədi qeydə alamayan qardaşlarımızdan biri. Bir də mən nəsə deyəsəm, materiali göndərdilər. Aha, bir dəqiqə. Bir dəqiqə, lütfən, lütfən, lütfən. Deməli, Sarvan qardaşımız çox gözəl bir burada şərh yazıbdı. Şərh də həqiqətən də o qədər dəqiq ifadə edibdir ki, dostlar, ərazi bütövlüyü 2020-ci ildə qismən təmin olunub, bildik. Bəs 2003-dən 2020-yə kimi suverenliyin təmin olunmadığı dövrdə 4 dəfə prezident seçkilərində niyə ilama səs vermişdiniz? Ay, qadan alaram, Sarvan, kişi adamsan. Çıxı verə imkanım varsa, bu dəqiqə söhbət atıram, link atıram söhbət pəncərəsində, yarım saat dəfə efirdə olacaq. O qədər gözəl bir söz deyibdir ki, mənim şəxsindən ağlıma gəlmədi. Arqument verən sonra. Yaxı, 2020-ni bildik. Ay, suverenliyi bərpa olub. Ay, biz suverenliyin bərpasında iştirak edən adamlar arasında qəhrəman seçmirik. Biz kimə milli qəhrəman, xalq qəhrəmanı, dünya qəhrəmanı adın verilməsini müzakirə eləmirik. Biz ölkəyə prezident seçirik. Milləti yaşadan adam seçirik. Eşidirsiniz məni?